Azərbaycan Velosiped İdmanı Federasiyası yeni yarış mövsümünə start verib. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi ilə birgə Respublika Velotrekində keçirilən açıq birincilikdə U15 və U17 yaş kateqoriyasına aid 30-dan artıq idmançı mübarizə aparıb. Açılış mərasimində idmançıları salamlayan Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov böyüklərdən ibarət milli komandalar üçün baza rolunu oynayan 15 və 17 yaşa dək velosipedçilərə yeni mövsümdə uğurlar arzulayıb. Mövsümün birinci yarışı aidiyyatı qurumlarla, xüsusən də deməli Nazirlər Kabinetinin nəzdindəki qərargahla razılaşdırıb, açıq hava şəraitindədir. Milli yığma komandamız bilirsiniz ki, Türkiyədə təlim məşq toplantısındadır. Ona görə burada iştirak edənlər bizim ehtiyat qüvvənin formalaşması və gələcəkdə millinin üzvü olmaq ehtimalı olan idmançılardır. Məqsədimiz ondan ibarətdir ki, idmançılarımızın deməli fiziki durumu, onların taktiki və texniki cəhətdən formada qalmasıdır. Dövlət himni səsləndirildikdən sonra yarışa start verilib. Qızların 333 metr məsafəyə fərdi mübarizəsi Ayvəniz Abbaszadənin qələbəsi ilə yekunlaşıb. Leyla Dadaşova ikinci, Nəzrin Tağzadə üçüncü olub. Bu yaş kateqoriyasında olan oğlanlar da 333 metr məsafəyə yürüş ediblər. Ən yaxşı nəticə göstərən Ravi Rzaev birinci yer tutub. Murad Dadaşov və Aslan Hənifəyev isə gümüş və bürünç mükafata sahib çıxıblar. 17 yaşı dək oğlan və qızlar 666 metr məsafəyə fərdi yürüşdə ən güclünü müəyyənləşdiriblər. Qızlar arasında Rata Şabanova finişə birinci, Ayşə Tağzadə ikinci çatıb. Oğlanların mübarizəsində Hüseyn Nərmanov fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Ömər Musayev gümüş, Mirsaliyə İbalov isə bürünç medala layiq görülüb. Qalib və mükafatçılar Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi və Azərbaycan Velosiped İdmanı Federasiyası tərəfindən medal və diplomla təltif ediliblər.